İkinci hissə başlayır. İlk səhnə hesabı Peçat Dönər 0, Qarabağ 1. Hələ ki oyunda yeganə qolu Zaur Əliyev vurub Elmir Əliyevin ötürməsindən sonra. İkinci hissə başladı. Vüsal. Turkan Quliyev. Mustafayev. Yan xəttən top meydana daxil edəcək. Əsgər. Nahid, Elmar Qasımov. Yenidən Elmar. Nahid. Nahidə doğru ötürməsi. Qədər önündən açdı. Nahid Mehrəli. Peçat Dönər komandası yan xəttən top meydana daxil edəcək. Yadullah top meydana daxil edir. Elmar. Şanov, Elmar Qasımov, Emin, Nuri topu ələ keçirir, uzun bir ötürmə. Revan Kərimli. Kərimli yerdə qalır və faul. Topun arxasında Fərəz Fərzəliyev və Nahid Mehrəliyev var.
Bir dəqiqə qalındı zərbə və Nuri Fətiyev top meydana daxil edəcək. Bəli, Peçat Tunar 0, Qarabağ 1 hələ ki hesab belədir. Şəhriyar Zərbəliyev topladı. Elmar. Uzun bir ötürmə. Allah, çıxdılar çətin vəziyyətdən. Rəvan Kərimovin topladı. Vüsal. Vüsal Nəsirov. Hücumun kəsərini azalda bildi. Emin. İsa. Vüsal Nəsirov. Yenidən topu uzaqlaşdıra bildi. Yəni xətən Emin Mustafayev çox meydan daxil edəcək. Elmir Nurəli çətin vəziyyətdən zərbə indirə bildi. İki Məmmədov. Cərmə zərbəsini Orxan Ağayev yerinə yetirəcək. Fərəz Elmar Qasımov Fərəz uzun bir ötürmə Nurəli topa çatmadı. Orxan Ağayev sürət imana çalışır. Vüsal Nəsirov qarşısını kəsə bildi və indi yan xəttən Qarabağ komandasının oyunçuları top meydana daxil edəcək. Fərəz Fərzəliyev. Deyil, Peçat Tunar komandası. Yanxatən top meydana daxil edir. Şəhriyar. Nurəli.
Hüseyin Ahundov. Nurali. Uzun bir ötürme olsa Nesir Vodorovic sağ ol. Çarpaz bir ötürme mi İlmar? Orhan. İlmar Qasımov. Fərəc Fərzəliyev. Nurəli Əsadov. Fərəc. Orxan Ağayev. Hüseyin. Uzaqdan zərbəsi və alışmışıq Hüseyin Oxundovun belə təhlükəli zərbələrinə. Bu dəfə top qapıdan bir qədər yan keçdi. Elmir. İlmar Qasımov. Orxan. Zaur. Ötürməsi və Nurəli Əsadov. Az qalsın fərqi 2 topu da çatdıracaqdı, lakin bir qədər sürətli alındı ona verilən ötürmə və topa çatmadı. Hüseyin. Nurəli. Yadullah topu uzaqlaşdırır. Orxan Ağayev. Elmi. Yadullah topu ələ keçirdi. Çox paz bir. Və Sarı Vərəqə Peçat Dönər komandasının 18 nömrəli oyuncusu Natiq Kərimliyə verildi. Cərmə zərbəsi yerinə yetiriləcək. Nahid Mehrəliyev cərmə zərbəsini yerinə yetirəcək. Peçat Dönər 0, Qarabağ 1 hələ ki hesab belədir. Rəvan Kərimli, Yadullah top ələ keçirdi. Elvi İkin ötürməsi və Zaur Əliyev vaxtında topa çatdı. İlmar Qasımov ötürmənin qarşısını kəsdi və yenidən güc zərbəsi. İlkin. Şəhriyar. Şəhriyar. Adını ver.
Azərbəliyev. Yerdə qalır. Qasımov qapısında diqqətlidir. Hesab dəyişilməz olaraq alır. Peçat dönər 0, Qarabağ 1. Üskər Əlişanov əla keçdi Yadulladan. Emin Mustafayev. Əskər. Nahid. Ömər Qasımov. Heyt. İsa. Elmar Qasımov. Əsgər Əlişanov. Sürəkli masajlı Usan Nəsirov və Qarabağ komandası topu ələ keçirir. Əsgər Əlişanov. Nahid. Çarpaz bir ötürmə və toptora daxil oldu, bəli. Hesab 2-0 olur. İsa Zeynalı topu qapıdan keçirərək fərqi 2 topa çatdırır. Olaraq topun qapıdan keçirilməsinə icazə verir Qarabağ komandası, lakin oyun davam edir. Turxan Turxan
2-1 olur hesap. Öz kapısından keçirdir Mustafayev. Centilmeni alamet olarak ve timeout götürür Qarabağ komandası. Az önceki episodda foul gözləyirdi Pecat Dönər komandasının oyuncuları, lakin yerdə qalan oyuncu görə oyun durmadı və ona görə də top qapıdan keçsə də Qarabağ komandası fərqi minimuma enməsinə razılığını verdi. Yəni yenidən hesab demək olar ki 1-0-dır. Devam edir. Elmar Qasımov. Şəhriyar. Şəhriyar Zərbəliyev. Hesabı bərabər birləşdirirlər. Elmar Qasımov yenə inamlı oynadı qapıda. Elmar Qasımov top meydana daxil edir. Hüseyin Axundov. İskər Əlişanov. Faul qərarı və Qarabağ komandası. Elmar Qasımov, Rəvan Kərimli. Şəhriyar Zərbəliyev yan xətdən top meydana daxil edəcək. Elmar Qasımov. Rəvan Kərimli. Top meydanda saxlaya bilmədi və yan xəttdən Pesat Dönər komandası top meydana daxil edir. Pesat Dönər komandası yan xəttdən top meydana daxil edir. Hopa!
Amar. Esat Toner kamandası yan katın top meydana dahil edir. Nuri uzun ötürmesi. Revan. Musa. Ötürmesi. Əsgər Əlişanov. Zərbəsi var top kapıdan keçir. Mustafayev ötürməni bıraktı. Əsgər Əlişanov isə topu ram edərək kapıdan keçirə bildi. 3-1. Qarabağ komandası fərqi 2 topa çatdırır. İlkin Turxan Mustafa'ya topladı. Asker. Yan xəttən Qarabağ komandasının oyuncuları top meydana daxil edəcək. Və maç başa çatır. Qarabağ 3, Peçat Dönər 1. 41-ci dəfə Qarabağ komandası məğlub olmadı. Təbrik edirik hər iki komandanı. Hər iki komandaya uğurlar arzu edirik.